Artıq qonaqlar gəlir, eşidən bilən, dəvət olunan bütün Xaçmaz əhlindən bu xınayaqdıya qonaq kimi təşrif buyururlar. Birazdan da məclisimiz başlayacaq, oğlan evdə gələcək indi. Artıq oğlan evi gəldi, Xonçalı nabatlı xanımlar gəldi, görək Xonçalarda nə gətiriblər. Salam eləyikim, necəsiz? Yaxşı, çox mübarək, xoşbəxt olsun. Çox çox, qaynama alsınızsınız. Qaynama deyirsən. Sağ olun. Xoş gəlmiş. Səhərdən olsa sizi gözləyirik, o biraz da gözləyir. Nə gətirmişsiniz burada? Şirniyyat bunun içində nədir? Hə, bunda boxça, qızıl, xına. Hə, qızlar burada. Bəs bunda xınası. Xına. Bu da xınalardır. Bu da xınadır. Bu da şirniyyat. Neçə nəfər gəlmişsiniz? Neçə nəfər? Sayın olun. Sayın olun. Altı. Dört, beş, altı, yetdi nəfər. Uğurlu rəqəmdir, yetdi. Maşallah olsun, sizə deməzdim qaynanasız. Cavansız. Maşallah, maşallah. Özünüzü təqdim edin. Zeynfura xanım. Necədir bu qohum əqrəbələr? Yaxşı, yaxşı. Gəlinimdən çox razıyam, yaxşı. Qohumsuz bunlar, hə? Hə, qohumu, hə, uzaq qohumu da. Bu uşaq nəvəmdir, qızımın, hə, sağ ol. Elə iki nənəli uşaqsız? Yox, iki oğlum, bir qızım var. Sağ ol, sağ ol. Keçə içəri, indi mənə öldürəcəklər hamısı. Abəy, salam. Salam əleyş. Necəsən? Sağ olun, yaxşıyam. Neçə yaşın var sən? 25. Oxuyursan, yoxsa işləyirsən? Xeyr, oxumuram, işləyirəm. Ləxaçmazda işləyir. Bəli. Nə işləyirsən? Lambar fəaliyyətində. Bizim qızın adı nə idi? Günel. Günel. Vüsal Güneli necə bəyəndi? Sevgisini ona necə etiraf edir? Mənə Günel dedi, sadəcə o yoxlamaq istəyəm, görüm sözlərinizi üstə düşür yoxsa? Necə etiraf etdim? Sözlə yox. Nəyinə məktub göndərdim? Xeyr. Zəng elədim? Xeyr. Mesaj yazdım? Yox. WhatsApp-la? Xeyr. Nəyinə? Baxışlarla. Baxışlarla? Bəli. Sən canım, o baxışlar necə baxdın ona? Hər adama baxmaq olmaz. Baxışlarla ona sevgiyi bildirdim. Bəli. Ay, necə romantik. Orada nə? Sonra o da sənə baxışlarla cavab verir. Baxışlarla cavab verdi, sonradan da tıpkı deyə bu filmlərdə kimi də, yəni başladı da bizdə romantik. Baxışlarınız telefonla zəngləşməyə, mesajda. Bəli, bəli. Sevgi dolu məktublar. Bəli. Allah xoşbəxt eləsin. Allah razı olsun, çox sağ olun. Xınamız artıq qarışdırılır, birazdan xına başlayacaq. Bu arada mən burada Mətanət İskəndərliyə səslənirəm. Mətanət xanım, bacınızı tapdıq. Siz kimsiniz belə? Mən Mehribani Sayva, müğənni. Müğənnisi, necə oxşayırsınız Mətanət xanımla? Qohumluğunuz yoxdur. İndi yerli idi, o da dağlıdır məndə. Mətanət xanım, baxın, araşdırın, birdən bacınız olar sizin. Elə bacımdır da, canciyərimdir. Yəni, sənətdə bizdən böyüdü yaşda, canciyərimizdir. Allah necə deyərlər? Nədə oxuyursunuz? Ümumiyyətə bu sənətdə yəni? Yox, mən Asıl Zeynalını bitirmişəm, İncə Sənət Universitetini bitirmişəm. Qarşılaşmışsınız heç Mətanət xanım? Belə toy məclislərində. Görüb sizi? Görüb mən. Nəriyə sevirir? Belə baxıb, belə gülüb. Necə deyir, necə oxuşuyur, deyir. Buradan onda Mətanət Allah ona can sağlığı, uzun ömür, müvəffəqiyyətlər. Sağ olun, sizə doğurlar. Çox sağ olun, sizinlə bahəm. Sağ olun.
hörmətli qonaqlar, oğlan evi və qız evi, hamınızı xoş gördük bu gözəl məclisdə. Günel xanımın və Vüsal bəyin xınayaxtı məclisində. Özünüz gördüyünüz kimi gəlinimiz artıq bizi gözləyir. Ona görə sözü çox uzatmadan mən istərdim ki, deyim ki, süfrəmizdə duz çörək, sizi bəxtəvər görək. Gəl ay gəlin, gəl ey günel, qədəmin mübarək. Hanımın xərcisimiz indi belə gətirib ki, eşitdiyimizə, bildiyimizə görə bizim Vüsal bəyimiz də məhz bu məclisimizdədir, qapı dalında gözləyir. İstərdim gözəl bir uzun dərə gəlsin, bəyimizi dəvət eləyək məclisimizə gəlsin, gözəl bir musiqi gəlsin, məşrib adaması gəlir. Məclisimizi başlayaq və ilk öncə bəyimizi, gəlinimizi vəsf eləyək. Ondan sonra bollar üçün qurulmuş məhz o gözəl taxtı tacda əyləşdirək. İlk öncə başlayaq gəlinimizdən. Deyir, göydən düşmüş mələksən, Azərbaycan gözəli. Sən mələkdən gözəlsən, Azərbaycan gözəli. Behişdə görməmişəm, vallah o dünyanı bilmirəm, sən bu dünyada təksən, Azərbaycan gözəli. Tanrı dərgahından gələn ruzi var, gözünlə sığarla, əlinlə yuvib, alışdı ciyərin bir dolça su ev, qızlar qulağından su içən gözəl. Ay nuru, gün odu, qar ışığısan, bizim Vüsal bəyə yar dedin, yar ışığısan, ağız, bal ilə yağın qarışığısan, qızlar qulağından su içən gözəl. Gəlin, gəlinimizi bir gözəl alqışlayaq. İstərdim bir bəyimizi də vəsf eləyim, deyir əzizinə mərd ola, insan gərək mərd ola, tək bütün subaylar bizim Vüsal bəyimiz kimi mərd ola. Alqışlarınız gəlsin və bəyimizi, gəlinimizi əyləşdirək onları üçün durulmuş otaqlı tacdan. Demək xanımlar, məclisimizdə bizim iki gözəl valideynlərimiz iştirak edir, iki gözəl anamız iştirak edir, bəy anası və gəlinimizin anası. Mən istərdim ki, bu iki gözəl ananı dəvət eləyək, öz xeyr dualarını versinlər, çünki xına elə bir gözəl nimətdir ki, onu ələ çəkməmişdən öncə mütləq iki gözəl ananın xeyr duasını almalıyıq. Mən istərdim ki, düzdür bizi qız evi dəvət edib, amma tərifkeşlik eləməyəcəm. İlk öncə bəyanasına söz verəcəm. Niyə görə? Çünki biz Azərbaycan xalqı, qonaqpərvər xalqı və bizim bəy evi, bizim evimizə qonaq gəlib. Buyursun bəyanamızı ürək sözlərindəsin, xeyr duasını versin və sonra qız anasına söz verəcəyik. Buyursun bəyanamız. Bu il sevinirəm ki, oğlum ailə qurulub, ilk addımlarını atıb, gəlinimin xına gecəsidir. Gəlinimi də ürəkdən təbrik edirəm, ona ismətli, gözəl bir gəlin olmağı arzulayıram. Sevinirəm, qədəmləri öz evimə bərəkətli olsun. Ürəkdən təbrik edirəm gəlinimi də, oğlumu da, hər ikisinə xoşbəxtlik, ailə saadət arzulayıram. Qoy onların arasında olan məhəbbət, istək əbədi olsun, sevgiləri qırılmaz olsun, bir-birlərinə hörməti əbədi olsun. Hər ikisini ürəkdən təbrik edirəm. Bir alqışlarımız gəlsin bəyanasına ürəkdən. Bəyanası çox həyəcanlıdır. Bu məlum məsələdir ki, əlbəttə ki, övladının ən sevincli günüdür bugün, xına günüdür. Növbəti sözü isə vermək istərdim qız anasına. Deyir, sənə qurban olum, ay qız anası.
Silvi sən aynasın, qalmasın pasın, sənin bax bu qızın olsun. Nə az, nə çox. Qoy deyim də, düz 9 oğul anası inşallah. Amin. Buyursun bizim qız anası da özünün sizlərin desin və başlayaq. Hamınız xoş gəlmişsiniz. Çox sağ olun, hamınızdan razıyam. Qızıma da, Vüsala da xoşbəxtlik arzulayıram. Hamıya da, subaylara bu gözəl gün qismət olsun. Can deyib, can eşitsinlər. Qızım, qaynananın sevimli gəlini olsun. Qaynatanın, qaynananın sevimli gəlini olsun. Kürəkənim də mənim sevimli kürəkənim olsun. O billək. Qız anasını ürəkdən almışdı ya. Mən arzu edirəm ki, sizin bu qudalağınız ömrü billah sürsün. Hər zaman elə başlı siz olmaqla bir-birinizə can deyib can eşidəsiniz. Və bunun, belə deyək də, təməli möhkəmləndirmək üçün mən istərdim ki, bizim qudalar şərbət içsinlər. Bizim qaynanamıza. Siz də vaxtı hansısa birində gəlin olmuşsunuz, düzdürmü? Həmin getdiyiniz ocağa ilk günlər nə demişsiniz, yadınızdadır? Başqa nə demişsiniz? Yəni, siz o evə gedəndə nə işə getmişdiniz, nə iş görməyə getmişdiniz, ümumiyyətlə nəyə görə getmişdiniz? Evin gəlini olmalı, evin çırağı olmalı, qaynanama yaxşı gəlmiş. Aha, amma mən bayaqlarım xanıma sual verdim içəridə. O mənə bilirsiniz nə dedi? Dedi ki, mən nəyə görə gedəcəm? Qoyun onda mən deyim, siz bilin. Dedi ki, bax bu yüz mənim, bu yüz sənin. Dedin, demədin. İndi mən deyim, siz bilin ki, görün nə dedi. Amma dedi ki, demə nə badə qaynanama. Dedim, yox edəcəm, mümkünatı yoxdur. Dedi ki, deyəcəm ki, mən gəlmişəm qaynanama, ev süpürəm, çay süzəm. Gəlməmişəm gündə-gündə, ağız büzəm, göz süzəm. Mən gəlmişəm, diqqət, sakitçilik yarıda. Bəyin adı nə idi? Sən. Ay Allah, bu necə aşıqla deyir bu sözü, Vüsal. Mən gəlmişəm Vüsalımı, sığallıyım, oxşuyum. Gəlməmişəm qonşudakı pis gəlinə oxşuyum. Mən gəlmişəm qət qabından qət yığam. Gəlməmişəm ürəyimə dət yığam. Mən gəlmişəm aş süzəndən aş süzəm. Gəlməmişəm xumar gözdən yaş süzəm. Aha.